Alkışlar seslendi, himni eşittik. Futbolcular adeti üzere himni dinleyerken yüzlerini çevirdiler. Bayrağın adetin asıldığı yere, ama aslında buna ihtiyaç da yok idi. Çünkü bugün hara baksan, yani bu günlerde hara baksan bayrağı görebilirsin. Heyetler başlayarak meydan sahiplerinden sabahtan Saşa Stamenkovic'di kapıdan Ömre 1, 19 Temkin Halilzade, 7 Coşkun Diniyev, 17 Mehmet Mirzebev, 4 Behlul Mustafazade, 14 Slavik Alhasov, 28 Kevin Kubemba, 30 Mario Marina, 18 Julio Cesar Rodriguez, 5 Nikola Vujadinovic, 29 Ceyhun Nuriyev, baş meşkçi Vicente Gomez. Keşilerin heyeti 1 Stanislav Namaşko, 19 Azer Salahlı, 17 Vüsal İskenderli, 7 Rehman Acıyev, 4 Şehriyar Eliyev, kapitan 25 John Kamara, 21 Miyushko Boyevic, 48 Dimitro Klots, 11 Silvio Rodriguez, 23 Artur Batista, 99 Rafael Meheremli, baş meşkçi Yunis Hüseynov. Start fiti seslenir ve sabah meydan merkezinden oyuna başlayır. Göreydi. Necə başlayacak bu standart vəziyyəti sabah, hələ ki fal start oldu, ardından ötürmə zərbə və Namaşko topu tutur Kubemban zərbəsindən sonra. Az önce standart vəziyyətdən sonra epizodu Cesar Rodriguez idi son zərbəni vuran. Kubemba ayağını uzatdı topa, ama zərbə Cesar'dan geldi. Yaxındaydı top, elə keçirir Keşle, Vüsal İskenderli, boşluq var nisbətən, sola oynamaq olardı, oynadı da, Silvio Rodriguez zərbəsi, yaxın küncə Stamenkovic topu tutur. Yaxşı gəldi burada Keşle, az qüvvəylə, şifayət qədər çətinan yaşatmağı bacaq. Coşkun Diniyev, ötürmə Kubemba istiqamətdə, çatdırır özünü topa, Kubemba qapıya göndərə bilmədi. Məncə burada qazonun biçilmə xətti bizə kömək etdi və Kamara Rəhmandan sola Vüsal İskenderli yaxınlaşır qapıya, Vüsalın zərbəsi Stamenkovic iki əli ilə təhlükəsiz nöqtəyə dəf edə bildi topu. Buna rəqmən davam edir Keşli, bu dəfə sağ cənaqla Artur paslaşmada iştirak etdi. Klot İndi Azər artıq cərmə meydançasındadır, başla zərbə vurur, Stamenkovic dəf edir, daha bir zərbə və növbəti sayıb Stamenkovicdən. Və başla zərbəsini də qeyd edək, ardından Silvio Rodriguez'in zərbəsi və Stamenkovic. Ardıcıl iki dəfə təhlükəni dəf etməyi bacarır. Bu dəfə böyük qüvvə ilə gəldi Keşlə, indi korner izləyirik. Və biz... Bu isə daha bir təhlükəli epizodun təkrarı. Vüsal İskenderli zərbə indirmişdi. İmkan vermir Keşlə müdafiəsi Boyevic. Bu epizodda yaxşı oynadı, uzaqdan zərbə təmkindən. Kulya Cesar və Namaşko. Epizodun təkrarına baxırıq. Öncə təmkinin zərbəsi. Zərbə anında offside yox idi. Qayıdan Artur pozdurdu offside-ı. Ötürməsi mərkəzə. Rodriguez zərbə, rikaşətlə top düşür Rəhmanın önünə. Davam edir Keşlə, Rəhman Acıyev zərbə. Dokuzluğu düşünmüşdü, top qapıdan aralı keçdi. Əla davan ötürməsi Rəhmandan, indi sürətlənir Keşlə ötürmə. Vüsaldan Rodriguez-ə təkmətdə ikdə al hazırda Keşlən formadı, zərbə və gol. 54-cü dəqiqə Keşlə əks hücumda hesabı açır. Bu epizodu qolla tamamladı. Baxırıq, əslində Rodriguez özü başladı bu hücuma. Daha bir detal. Rəhmandan ayala dabana ötürməsi. Çatdıra bilmədi sabah müdafiəsi. Çox irəlidə qərarlaşmışdı bütün xətləri sabahın. Keşlə yararlandı bu boşluqlardan. Silvio Rodriguez və ya sadəcə Junior. Bu oyunda hesab açır. Vujadinovic'den uzun ötürme, top meydana terk edir. Artur'dan sol cinaha doğru Vüsal İskenderli topu rahatlayır, zərbəsi. Top kapının üstünden geçir. Bir qədər fərqli epizoddan, ama oxşar zərbəyle bitirmişdi hücumu.
Yaxşı. Qəbul edən kimi çəkdi topu. Yayındı Bəhluldan. Təmkin Xəlizadə. Ötürməsi. Namaşko. Topu tutur buna qədər isə. Qayda pozuntusu. Vujadinovic və Şəhriyar Əliyevin. İzləyirik. Bu epizodu ikili bir mübarizə. Ramil Şeydayev itirir topu sağ cinahda. Daha doğrusu sol cinahda. Keşləyən sağ cinahda. İndi ikinci qola yaxınlaşır qonaqlar. Tavares Vüsal! Və bu oyunda nöqtəni qoyur Keşlə. Hər bir salam Vüsal İskəndərlidən. Bununla da 3 xalın taleyini. Meydanın Regibaya'da olan hissəsindəydi hələ. Ötürmə edilərkən Tavares ötürdü Vüsal'ın qarşısına. 2 gol, hər ikisi əks hücumdan. Və Vüsal İskəndərli topu Regib qapısından keçirərək necə lazımdırsa elə də bu qolu qeyd etdi. Keşlə hal-hazırda turnir cədvəlində 8 xallar liderdir. Bu müvəqqəti ola bilər, amma canlı cədvəldə məhz belədir. Diallo indi sürətinə keçməyə çalışır Şəhriyar Əliyevi. Bu alınmır və bu da maçın final fiti. Sabah Keşlə qarşılaşmaçıydı bu. Keşlə 2-0 hesabı ilə səfərdə qalib gələrək 3 xalı aktivinə yazdırır. Sizlə bu maçı Ramil Cahangirov izlədi. Sağ olun. Futbolu CBC Sport'ta izleyin. Qələbə bizimlədir.